Dünya bazarlarında Azərbaycan məhsullarına tələbat var. Bu isə ölkəmizin ixrac potensialını artıran əsas amildir. Ölkəmiz bu bazarlara əsasən kənd təsərrüfatı məhsulları ixrac edir ki, onun da böyük hissəsi meyvə-tərəvəzin payına düşür. Bundan başqa digər sahələrdə də ixracçılardan ciddi artım var. Məsələn, cari il ərzində Azərbaycan 8 milyard dollarlıq məhsul satıb. Kənd təsərrüfatı məhsullarının istehsalının artması ixracda yüksək dinamika ilə nəticələnib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Strateji Planlaşdırma və İnkişaf Departamentinin rəhbəri Ramil Hüseyin deyir ki, ötən illə müqayisədə bu il ölkəmiz üçün daha uğurlu olub. 2018-ci il Azərbaycan Respublikasının ixracatçıları üçün çox uğurlu il olmuşdu. Çünki bu il ərzində Azərbaycan Respublikasının ixracında dinamik inkişaf müşahidə olunmuşdu. İlin 11 ayının rəqəmlərinin təhlili göstərir ki, 2017-ci ilin müvafiq dövrü ilə müqayisədə ümumiyyətlə Azərbaycanın ixracı artmışdır. Belə ki, bu ilin 11 ay ərzində Azərbaycanın ümumi ixracı 18 milyard ABŞ dolları təşkil etmişdi. Bu da ötən il müvafiq dövrü ilə müqayisədə 30%-lıq artım deməkdir. Və digər müsbət cəhət ondan ibarətdir ki, bu ilin 11 ayının rəqəmlərinin təhlilindən aydın olur ki, ticarət dövriyyəmizdə 8 milyard ABŞ dollarına yaxın məbləğdə müsbət saldo yaranmışdır. Ticarət dövriyyəsində bu şəkildəki müsbət saldo da ölkənin ümumi mənafeyi baxımından çox müsbət göstəricidir. Və ixracla bağlı bir məqamı da qeyd eləmək istəyirəm ki, bu ilin 11 ayında həm də qeyri-neft sektoru üzrə ixracımız artmışdır. Bildiyiniz kimi 2017-ci il ərzində qeyri-neft sektoru üzrə ixracımızda 24%-lıq artım müşahidə olunmuşdur. Bu ilin 11 ay ərzindəki rəqəmlər isə onu göstərir ki, Azərbaycan Respublikasından 1,5 milyard ABŞ dolları dəyərində qeyri-neft sektoruna aid mal ixrac edilmişdir. Bu da ötən ilin 11 ay ilə müqayisədə 10,5%-lıq artım deməkdir.